Azərbaycan iqlimi. Necə ki dünya iqlimindən danışanda, Azərbaycan iqlimindən də danışanda deyəcək ki, iqlim əsas və ikinci dərəcəli iqlim əməliyyatları namillərinin təsirindən yaranır və iqlim əsas iqlim göstəricilərlə müəyyən olunur. Azərbaycanın iqlimi mürəkkəb. Sahə kiçik olsa da kifayət qədər mürəkkəb iqlimə malikdir. İqlimin mürəkkəbləşdirən amillər var. Nə də bu amillər? Məsələn, Xəzər dənizinin mülayimləşdirici təsiri. Bu necə təsir göstərir? Xəzər yanı ərazilərdə iqlim daha mülayimdir. Ölkənin mərkəzinə doğru və qərbə doğru hərəkət etdikcə iqlim kontinentallaşır. Təsadüfü deyil ki, ölkənin ən kontinental yeri Naxçıvandır. Xəzər dənizindən su üzərindən ən uzaq olduğuna görə. Deməli, bir Xəzər dənizi iqlimə təsir göstərir. İqlimi mürəkkəbləşdirən, iqlimə öz təsirini göstərən digər bir amil relyefdir. Relyef necə təsir göstərir? Xüsusilə bunu biz Qafqaz dağlarında, Böyük Qafqaz dağlarında görürük. Böyük Qafqaz dağları şimaldan daxil olan hava kütlələrinin qarşısını kəsir, ölkənin mərkəzinə doğru irəliləməsinə imkan vermir. Ona görə ölkənin şimal rayonları, şimal qərb rayonlarında yağıntı çoxdur. Mərkəzi və şərq rayonlarında isə yağıntı, mərkəz və qərbə doğru getdikcə yağıntı miqdarı bir qədər azalır. Səbəb bu Böyük Qafqaz dağlarıdır. Deməli, iqlimi mürəkkəbləşdirən Xəzər dənizinin mülayimləşdirici təsiri dedim, relyefi dedim. İqlim əmələ gəlmədə ən vacib rol yəqin ki, sözsüz ki, düşəcək hava kütlələrinin payına. Azərbaycan subtropik və mülayim qurşağın sərhəddində yerləşdiyinə görə 4 fəsil 4-də müşahidə olunur və ekvatorialdan başqa digər hava kütlələrinin hər birinin təsirinə məruz qalır. Subtropik qurşaq olduğuna görə yayda tropik, qışda mülayim bu öz yerində. Eyni zamanda Azərbaycan arktik hava kütlələrində təsirinə məruz qala bilər. Deyərsiniz ki, uşaqlar, arktiklə Azərbaycan arasında kifayət qədər məsafə var. Necə təsir məruz qala bilir? Uşaqlar, Azərbaycana şimalda o hissədə enlik istiqamətdə elə bir dağ yoxdur ki, qarşısını kəssin. Ona görə şimal buzlu okeanın üzərindən daxil olan hava kütlələri rahatlıqla Azərbaycana daxil ola bilir. Sözsüz ki, əsasən ilin soyuq dövründə biz buna rast gəlirik, amma ümumi halda Azərbaycanın hava iqliminin formalaşmasında arktik hava kütlələrində təsiri var. Deməli, ekvatorialdan başqa həm arktik, həm mülayim, həm tropik, həm də yerli hava kütlələrinin təsiri var. İndi bir-bir bunlar haqqında danışaq. Birinci danışaq uşaqlar, arktik hava kütləsi. Arktik hava kütləsi il boyu soyuq olmasına görə xarakterizə olunan hava kütləsidir. Azərbaycana arktikin iki forması daxil olur. Arktik dəniz və arktik kontinental. Ümumiyyətlə, adında dəniz olanları biz bundan qabaqki dərslərimizdə də bilirik. Rütubət gətirir. Adında kontinentallı olanlar isə quraqlıq yaradır. Arktik dəniz şimal buzlu okeanın donmayan hissəsindən Barents dənizi üzərindən Azərbaycana daxil olur və daxil olanda hava şəraiti aydın məsələdir ki, aşağı düşür və bol yağıntı gətirir, xüsusilə qar şəklində. Bu arktik dənizdir. Düzdür, son illərdə az qeydə alınır bu hava kütləsi Azərbaycana daxil olması, amma qeydə alınanda kimli miqdarda qar yağır, mülayim, gözəl iqlim şəraiti yaranır. Arktik kontinental isə uşaqlar, burada da yağıntı var. Burada yağıntı arktik dənizə nisbətən daha azdır. Və şimal buzlu okeanın donan hissəsindən, Kara dənizi üzərindən daxil olur, donan hissədən daxil olur və daxil olduğu ərazidə temperaturu aşağı salır, az miqdarda yağıntı verir. Xüsusilə ilin soyuq dövründə bu hava kütləsi daxil olur. Şimaldan daxil olan ikinci bir hava kütləsi mülayim hava kütləsidir. Mülayim hava kütləsində arktik hava kütləsi kimi iki tipi var. Yəni, mülayim və arktiki biz Venn diaqramında müqayisə edəcək, hər ikisində ortaq cəhət kimi deyəcək ki, şimaldan daxil olur, hər ikisi temperaturu aşağı salır və hər ikisinin iki yarım tipi var, dəniz və kontinental. Mülayim dəniz, mülayim kontinental, mülayim dəniz uşaqlar daxil olur. Biz Azor maksimumu deyirik ona. Atlantik okeanın üzərindən Azərbaycana daxil olur. Daxil olanda temperatur aşağı düşür və yağıntı verir. Uzun müddətli yağıntı verir. Xüsusilə payız və yaz aylarında bu mülayim dənizi biz görə bilirik. Ümumiyyətlə, təkrar edirəm bir daha. Adında dəniz olan hava kütlələrə yağıntı vermək qabiliyyətinə malikdir. O ki, qaldı mülayim kontinental. Mülayim kontinental uşaqlar Şərqi Avropa üzərindən ölkəmizə daxil olur. Eyni adlı yanınıza gəlir, iqlimdə mülayim kontinental ən yaxşı nümunə Şərqi Avropa demişdi. Bu da Şərqi Avropa Ural dağları üzərindən ölkəmizə daxil olur. Temperaturu aşağı salır. Burada isə az miqdarda yağıntıdan söhbət gedir. Deməli, birinci adını çəkdiyim 4 yarım tip. 2 yarım tip arktikdə, 2 yarım tip mülayimdə. Hər biri yağıntı vermək qabiliyyətinə malikdir. Adında dəniz olanlar isə daha çox yağıntı verir, daha mülayim, ilıq hava şəraiti yaradır. Amma hamısında temperatur aşağı salmaq var. Ölkəyə cənubdan iki hava kütləsi daxil olur uşaqlar. Bir,
ilin isti dövründə üstünlüyü təşkil edən tropik hava kütləsi. Bu arada qış aylarında üstünlüyü təşkil edən hava kütləsi mülayimdir. Yay aylarında üstünlüyü təşkil edən hava kütləsi isə tropikdir. Tropik hava kütləsi cənubdan ölkə ərazisinə daxil olur. Ərəbistan yarımadası üzərindən, İran yaylasından. Sözsüz ki, buradan daxil olan hava kütləsi aydın məsələdir ki, isti quru olmasına görə xarakterizə olunur. Əsasən ilin isti dövründə daxil olur, amma bəzən ilin soyuq dövründə də temperaturu mülayimləşdirir və quraq iqlim şəraiti yaradan hava kütləsidir. Cənubdan daxil olan digər bir hava kütləsi uşaqlar Aralıq dənizi üzərindən ölkəmizə daxil olan cənub siklonlarıdır. Adında siklon sözü olduğunu nəzərə alsaq bilərik ki, bu yağıntı vermək qabiliyyətinə malikdir və ölkəmizə cənubdan daha dəqiq desək, cənub qərbdən daxil olur. Qaldı uşaqlar şərqdən daxil olan hava kütləsi. Xəzər dənizi üzərindən daxil olan Orta Asiya. Orta Asiya hava kütləsi çox mürəkkəb hava kütləsidir və elə də son işə yarayan bir hava kütləsi deyil. Çünki yayda temperaturu bir az da artırır, quraq iqlim şəraiti. Qışda isə temperaturu azaldır, mənfi hava şəraiti yaradır. Uşaqlar nə deyə bilərik? Bu Orta Asiya hava kütləsi səhra hava kütləsidir, quru kontinental. Niyə Azərbaycan səhraya çevrilmir? Niyə Azərbaycanda Xəzər üzərindən gəlir, öz effektini itirir və mülayimlik qazanır o Xəzərdən buxarlanması nəticəsində. Ona görə o qədər də ciddi Azərbaycana təsir göstərə bilmir. Amma yenə də qış aylarında temperaturu aşağı salır, yay aylarında artırır, quraq iqlim şəraiti yaradır, Orta Asiya hava kütləsi şərqdən daxil olur. Qaldı yerli hava kütlələri. Uşaqlar, yerli hava kütlələri də iqlimin formalaşmasında lokal dərəcədə əhəmiyyətlidir. Xəzri cilavardan danışaq ilk olaraq. Xəzər sahili əraziləri üçün xüsusilə Xəzərə daha çox daxil olan hissə var Abşeron yarımadası ya. Burada Xəzri və Cilavar küləklərinin təsirini daha çox görə bilirik. Xəzəryanı ərazilərinin hamısında var. Sözsüz ki, Bakıya daha çox, Abşeron yarımadasından daha çox təsir göstərir. Gördüyünüz kimi yarımada şəraitinə vaqiflər olaraq iqlimin formalaşmasında, atmosfer sirkulyasiyasında, hərəkətində çox ciddi rola malikdir. Bax bu Xəzri Cilavar. Xəzri şimaldan əsir. Şimaldan cənuba doğru əsir. İlin istər isti dövründə, istər soyuq dövründə daxil olanda temperaturu aşağı salır. Yayda sərinlik yaradır, qışda soyuq hava şəraiti yaradır və yağıntı vermək qabiliyyətinə malikdir. Xəzri. Cilavar isə uşaqlar, ölkəmizə cənubdan daxil olur, cənubdan şimala doğru əsən küləkdir. Cilavar havanın temperaturunu artırır, yayda temperaturu artırır, qışda da mülayimləşdirir, yağıntı vermir. Cilavar. Başqa xəzri cilavardan başqa yerli küləklər, yerli hava kütlələri. Ağ yel, qara yel var. Bu, mərkəzi Aran rayonları üçün xarakterik bir küləkdir. Ağ yel, qara yel. Təsərrüfata ciddi zərər vuran, belə götürəndə heç bir xeyri olmayan, bəli, mərdimazar bir küləkdir. Dağlıq ərazilərimiz üçün xas olan bir külək də var. Dağ dərə öz yerində ustuqalı küləkdir. Bir də bir dənə külək var. Dağlıq ərazilərdir. Bəli, föhn küləyi və ya fiyon küləyi. Aha, bu külək ilin soyuq dövründə dağlıq ərazilərdə əsən isti quru küləkdir. Ağzına gələn də soyuq dövrdə isti quru və dağlıq ərazilərdə. Və bu da bizim yerli küləklərimiz, yerli hava kütlələri. Deməli, Azərbaycanda iqlimin formalaşmasına təsir göstərən amillər nələr oldu? Dedim, relyef, Xəzər dənizi mülayimləşdirici təsiri, hava kütlələri və sözsüz ki, ən vacib amili də axıra saxlamışam, coğrafi enlilik. Azərbaycan subtropik və mülayim qurşağın sərhəddinə yerləşdiyinə görə, ona görə mürəkkəb iqlim şəraitinə malikdir. Bu bizim iqlimi mürəkkəbləşdirən amillər. Bu dərsimizin bir hissəsi. İkinci hissəsi nədən ibarətdir? İqlimdən danışırıqsa biz iqlim göstəricilərindən danışmalıyıq da sözsüz ki, aşağılar. İqlim göstəriciləri deyəndə nəzərdə tutulan əsas amil temperatur və yağıntının paylanmasıdır. Əvvəl temperaturdan danışaq. Temperaturun paylanması birbaşa nədən asılıdır? Günəş radiasiyasından, günəşin düşmə buzağından. Günəşin düşmə buzağından asılı olaraq sözsüz ki, biz şimal yarımkürəsində yaşadığımıza görə ən isti ayımız olacaq iyul, ən soyuq ayımız olacaq yanvar. Gəlin, əvvəl günəş radiasiyasından danışaq, sonra temperatur rejimini müzakirə edək. Günəş radiasiyası. Şu olaraq, günəşdən yer səthinə gələn istinin və enerjinin cəminə deyirdik. Günəş radiasiyası iki formada daxil olur. Düz səfərlə. Düz radiasiya aydın məsələ bulutsuz hava şəraiti üstünü təşkil edən ərazilərdə. Səpələnər isə daha çox bulutlu hava olan ərazilərimizdir. İndi, Azərbaycan subtropik və mülayim qurşağının sərhəddində yerləşdiyinə görə, ümumi halda belə deyirəm, Azərbaycanda 120-160 kilokalori günəş radiasiyası dəyişir, 120-160 arasında. Və bu da ərazilərdən asılı olaraq dəyişir.
Uşaqlar, əvvəla bir formasını deyim sizə. Dağlıq ərazidən, daha doğrusu düzənli ərazidən dağlıq əraziyə getdikcə radiasiya necə dəyişir? Əvvəl bundan danışaq. Uşaqlar, düzənli ərazilərimizdə, məsələn, tutaq ki, Kürarəz ovalı sahilindən gedək Böyük Qafqaz dağlarına doğru görək necə dəyişir? Orta dağlar olur. Deməli, çox olur, sonra aşağı düşür. Düzən ərazilərimizdə təxminən 135-140 arasında dəyişir. Orta dağlığa düşür. Orta dağlığa doğru getdikcə azalır. Səbəb? Buludluğun artması, buludluğu artır. Sonra hündürlüyü artır. Artır. Və belə dəyişir. Bax uşaqlar, bu təxminən tutar ki, 2000 metrdir. Bu 0 metr, 2000 metrdən yuxarıya doğru getdikcə artır. Səbəb də buludluğun artması. Bu ölkədə alçaq dağlıqdan və ya dağətəyi ərazidən yüksək dağlığa doğru getdikcə radiasiyanın dəyişilməsi. Ölkə üzrə ən yüksək radiasiya qeydə alınır Naxçıvan dağlarında, Zəngəzur dağlarında. Ən yüksək burada qeydə alınır. Bundan əlavə yüksək günəş radiasiyası Naxçıvan Arazboyu düzənliklərində, Kürarəz ovalığında, Abşeron yarımadasında qeydə alınır. Radiasiyanın ən aşağı kəmiyyətinin qeydə alındığı yerlər Lənkəran düzü, deməli, Qusarmalı düzü, bundan əlavə Qanlı Xəlilçay və Böyük və Kiçik Qafqazın orta dağlığı. Bu ərazilərdir ki, həm də Azərbaycanda ən çox yağıntı düşən yerlərdir. Məsələn, sual verər. Ölkədə səpəlindən radiasiya üstünlüyü təşkil edən ərazilər. Səpəlindən radiasiya yağıntıla bağlıdır. Deməli, bundan sonra yadda saxlayacağım ki, səpəlindən radiasiya deyəndə mənə və ya yağıntı miqdarı çox olan yer deyəndə eyni ərazilərdən gedir söhbət. Düzən ərazi olaraq Lənkəran ovalığı, yəni Lənkəran ovalığı, Qusarmalı düzü, Qanxəlilçay düzən olaraq bunlar. Bir də Böyük və Kiçik Qafqazın orta dağlıq ərazilərində mən səpəlindən radiasiyanın üstünlüyü təşkil etdiyini, ümumi radiasiyanın daha az olduğu, yağıntı miqdarının çox olduğu ərazilər olaraq bunları götürəcəm. Sual verən, düz radiasiya üstünlüyü təşkil edən, bu artıq ən quraq ərazilərimizdir. Dedim ki, Naxçıvan dağlıq ərazisi, Naxçıvan düzənlik ərazisi, buna Arazboyu düzənlikləri deyirlər. Kürarəz ovalığı, Abşeron, hətta Ceyramçöl azvaqını qeyd edə bilərik. Digər düzənliklərimizdə də radiasiya miqdarı düz radiasiya üstünlüyü təşkil edəcək. Belə, bu günəş radiasiya. Temperatur rejimində günəş radiasiyası ilə sıx bağlıdır. Ölkədə uşaqlar, temperaturun paylanmasına müxtəlif amillər təsir göstərir. Bayaq dediyim hava kütlələri filan. Və buna görə də kontinentallıq olan Naxçıvan ərazisində həm ən yüksək temperaturu, həm ən aşağı temperaturu qeyd edə bilir. Ən yüksək temperaturlar da Naxçıvan ərazboyu düzənliklərində, Cufada qeyd alınır. Ən aşağı temperatur da burada qeyd alınır. Yenə bayaqki səbəbdir. İqlimin kontinentallaşması Xəzər dənizindən uzaqlıq. Bundan əlavə uşaqlar, aşağı temperaturlar bu Naxçıvan ərazboyu düzənliklərindən başqa Böyük və Kiçik Qafqazın yüksək dağlıq ərazilər. Temperaturda bir mənalı da yuxarıya doğru getirsə temperatur azalır. Bu bir mənalı belə. Yağıntının paylanmasında isə bəzən görürsən ki, qan uyğunluq pozulur. Biz dedik ki, orta dağlığa doğru getirsə nə olmalıdır? Yağıntı artmalıdır. Burada gördüyüm kimi səpəndən radiasiya artdığına görə yağıntı artmalıdır. Bəli, Talış dağlarında burada qanla müvafiqlik pozulur. İnversiya baş verir. Dağətəyi ərazi Lənkəran düzündə yağıntı miqdarı daha çoxdur. Yuxarıya doğru getdikcə azalır. Bura uşaqlar, daha çoxdur deyən Azərbaycanda ən çox 1000 mm, 1100 arasında dəyişir ən çox yağıntı olan yer. Bəzən görürsən ki, 1400 mm görə bilirik Lənkəranda. 1400. Təxminən 1000 mm qanlı Xəlilçay zonası üçün, orta dağlı ərazilərimiz üçün 700-800 mm-də Qusar mayıl düzü üçün, məsələn, burada 600-də görə bilirik ki, bu yağıntı miqdarı. Əsas ölkəmizin böyük bir hissəsi düzənlik ərazilərimizdə yağıntı miqdarı 200-400 mm arasında dəyişir. Ən az yağıntı düşən yerlərimiz isə Abşeron, böyük, deməli, Cənub-Şərqi Şirvan, Abşeronun Cənub-Şərqi hissəsi ən az yağıntı düşən yerlərdir ölkə ərazisində. Burada 200 mm-ə qədər yağıntı düşür ilərsində. Yağıntının paylanmasına aid kifayət qədər lazım olan məlumatlar dedik. Temperaturun gedişi haqqında lazım olan məlumatlar dedik. Günəş radiasiyası dedik. İndi isə uşaqlar, bunun cəmi iqlim tiplərindən danışaq. Uşaqlar, bax, bu iqlim göstəriciləri dediyimiz bu amillərin hamısının nəticəsində Azərbaycanda
Azərbaycan yerləşir 2 iqlim qurşağında. 2 iqlim qurşağının daxilində 4 iqlim tipi, 9 iqlim yarım tipi formalaşır. Bunların ki ayrı-ayrılıqda gəlib danışaq. Birinci iqlim tipi, yarım səhra və quru çöl iqlim tipi. Adından da məlum olduğu kimi, il ərzində yağıntıların az olduğu yarım səhra quru çöl iqlimi daha quraq və ölkə ərazisinin yarıdan çoxsunu təşkil edir. Bu yarım səhra quru çöl iqlimi əsasən düzənliklərimizə uyğun olmaqla iki yarım tipi var. Qışı mülayim keçən və qışı sərt keçən. Bu qışı mülayim keçən geniş ərazinin tutduğuna görə əvvəl qışı sərt keçəndən başlayaq. Bu qışı sərt keçən ölkənin kontinental iqlim dediyi hissəsidir. Uşaqlar, qışı sərt keçən yarım səhra bir Naxçıvan ərazi boyu düzənliklərində var. Bir də Talış dağlarında qışı sərt keçən yarım səhra iqliminə rast gələ bilirəm. Əlamət bundan ibarətdir. Yay isti, qış soyuq olur. İl ərzində yağıntı miqdarı 200-300 mm-ə qədər olur. Biz daha geniş materialı inşallah Azərbaycan fiziki coğrafi rayonlaşdırmasını öyrənəndə biləcək ki, burada boz torpaqlardır, kserofit bitkilərdir və s. İkinci iqlim tipi kimi deyirəm yarım səhranın, yarım səhra və quru çölün ikinci iqlim tipi qışı mülayim keçən. Bu ölkə ərazisində ən geniş yayılan iqlim tipidir. Qışı mülayim keçən. Bu bir növ Aralıq dənizi iqlim tipini xatırladır. Yay isti quru, qış mülayim keçir. Ölkə ərazisinin geniş bir hissəsi, Kür-Araz ovalığı demək olar tamamilə. Qanlıq Əlçay düzü, Gəncə Qazax düzü, Qarabağ düzü, Mil düzü, Muğan düzü, Salyan düzü, Şirvan, Cənub Şərqi Şirvan, eləcə də Tamur Dəvəçi ovalığı, eləcə də Abşeron Qobustan və Araz boyu düzənliklərin bir hissəsi qışı mülayim keçən yarım səhra quru çöl iqlimində yerləşir. Qışı mülayim keçən yarım. Bu necədir uşaqlar? Yağıntı 204 arasında dəyişir. Temperatur 5, 25-30 dərəcə arasında dəyişir. Mənfiyə düşmür. Əgər uşaqlar biz bunlara iqlim diaqramı çəkmiş olsaq, demək olar ki, bu qışı mülayim keçən Aralıq dənizi kimi bir iqlimdir. Hardasa 5-25 dərəcədən yuxarı və yağıntılar aydın məsələdir ki, bu soyuq aylarda qışda biraz az düşür. Üzr istəyirəm, yayda biraz az düşür. Əsasən soyuq aylarda 9-cu, 10-cu ayda, 2-ci, 3-cü ayda daha çox düşəcək və yağıntının ümumi miqdarı 200-400 arasında. İstənilən burada bir rəqəm görsəm, mən bunu hər uyğun götürəcəm. Abşeron Qobustan, Samur Dəvəçi, Ceyrançıl Acınor və Kürçək əyliyində olan istənilən bir düzə. Məsələn, Bakı şəhəri üçün, Sumqay şəhəri üçün, Siyəzən şəhərinin özü üçün bu iqlim diaqramını götürə bilərəm. Axı, Naxçıvanda biraz fərq var. Sərt keçirsə dedik, burada artıq mən qışda mənfiyə düşəsəm. 30-a qədər qalxır, bəli, mənfi 5-ə qədər də düşə bilir təxminən. Burada da yağıntı miqdarı 200-300 arasında olacaq və yağıntı burada da əsasən az düşür, düzdür. Əsasən burada da bu soyuq aylarda düşəcək. Bax belə, 200-300 arasında. Bu iqlim diaqramı gördüm, mənfiyə düşdüyünü gördüm. Naxçıvan Araz boyu düzənlikləri, Sədərək, Şərur, Böyükdüz, Naxçıvan, Gülüstan, Yaycı, Ordubad düzənlik, hər biri üçün mən onu götürə bilərəm. Eyni adlı rayonlar da var, əksəriyyəti rayon adı ilə eynidir. Bu rayonlar üçün mən o iqlim diaqramı götürəcəm. Boldu yarım səhra və quru çöl. Ən geniş sahəni tutan iqlim tipi. İkinci iqlim tipi mülayim isti iqlim tipidir. Mülayim isti iqlim tipinin Azərbaycanda 3 yarım tipi var. Qışı quraq keçən, yay quraq keçən və bərabər yağıntılı, mülayim isti iqlim tipi. Əvvəl yay quraq keçəndən danışaq. Uşaqlar, yay quraq keçən mülayim istiyə ən yaxşı nümunə göstərəcəm mən. Lənkəran ovalığı. Lənkəran ovalığı yay quraq keçən mülayim istiyə ən yaxşı nümunədir. Bu necədir uşaqlar? Burada yağıntılar əsasən ilin soyuq dövründə, payız, yaz və qış dövründə düşür. Xüsusilə yazda və payızda. 1400 mm-ə qədər yağıntı düşə bilir. Ümumiyyətlə, iqlim diaqramında 1400 rəqəmin gördünüz. Bu birbaşa Lənkərandır. Burada başqa bir şey axtarmıram. Lənkəran düzü. Burada temperatur mənfiyə düşmür heç vaxt. Temperatur geçişi eyni yarım səhra kimidir demək olar. Temperatur geçişi 5-25-30 arasında dəyişir. Amma yağıntı miqdarında artıq fərqlər özünü göstərir. 1400 rəqəmin gördüm Lənkəran. Uşaqlar, bu iqlimin adı belə oldu. Yaya quraq keçən. İqlim diaqramında görsək ki, yayda yağış yağmur. Və deməli, burası nə xarakterikdir? Yay aylarında su var məkincili xarakterikdir. Yaya quraq keçən Lənkərandan başqa, Böyük və Kiçik Qafqazın cənub şərq qurtaracağında hər ikisində mən bu yaya quraq keçən mülayim istiyə rast gələ bilirəm.
İkinci, qışı quraq kesen mülayim isti. Bu artık bunun tam tersidir. Qışı quraq kesen bu demek değil, yayda yağış yağır. Az evvel sen subekvatorial deyir ki, yayda yağış yağsın. Ama qışda az yağış yağır. Payız aylarında, yaz aylarında yağıntı miqdarı daha çox olur. Qışı quraq kesen mülayim istiyə ən yaxşı nümunə qanlı xəlçay düzü. Bax bu istə. Lənkəranın tam tersidir. Burada dediğim kimi yayda düşmür ha yağıntı. Yaz ve payız aylarında düşür. Qış aylarında dekabr, yanvar, fevral aylarında bir qədər azdır. Ümumi yağıntı miqdarı 1000 mm'ə qədərdir. Qanlı xəlçay ən yaxşı nümunədir, amma bundan kifayətlənmir. Məsələn, bütün Kiçik Qafqazın dağətəyi əraziləri qışı mülayim kesən, daha doğrusu qışı quraq kesən mülayim istəyir. Böyük Qafqazın cənub yamacında da mən bu iqlimə rast gələ bilirəm. Qışı quraq kesən mülayim istəyir. Mülayim istidə bərabər yağıntının mülayim istiyə də rast gəlmək mümkündür. Bərabər yağ. Bu arada bayağı bir Lənkəran düzü dedim. Talış dağlarında da var idi. Ay, ay, quraq kesən mülayim istiyə. Qışı quraq kesən mülayim istiyə dedik. O ki, qaldı yağıntıları bərabər paylanan mülayim istiyə. Burada uşaqlar, burada da konkretlik yoxdur ki, ekvatoriyalı kimi il boyu bərabər paylansın. Yox, sadəcə fərqlər çox hiss olunmur. Yağıntılar bərabər paylanan mülayim istiyə deyəndə, biz il ərzində 600-700 mm yağıntı düşən ən yaxşı nümunə kimi Qusar Mali düzü götürürük. Qusar Mali düzündən başqa Böyük Qafqazın cənubunda və Talış dağlarında da yağıntıları bərabər paylanan mülayim istiyə rast gəlinir. Uşaqlar, yağıntıları bərabər paylanan mülayim isti məsələsi Kiçik Qafqazda qəti yoxdur. Mülayim isti də Kiçik Qafqazda nə dedik? Yay quraq kesən dedik, cənub şərq qurtaracaqlar. Qışı quraq kesən bütün dağətəyi əraziləri. Yağıntılar bərabər paylanan mülayim isti Kiçik Qafqazda yoxdur. Ya. Böyük Qafqazda, Qusar Mali düzündə, cənub yamacında bir də Talış dağlarında var. Mülayim istidən danışanda fikir verdiniz, Naxçıvanda ümumiyyətlə mülayim istinin adını çəkmədik. Heç bir mülayim isti yoxdur. Qəti. Səbəb kontinentallıq. Mülayim istidə nədir əsas göstərici? Yağıntı miqdarının çox olması. Naxçıvan kontinental olduğuna görə mülayim isti qəti şəkildə Naxçıvan Muxtar Respublikasının ərazisində qeydə alınır. Gəlir 3-cü iqlim tipi soyuq iqlim. Soyuq iqlimində 3 yarım tipi var Azərbaycanda. Eyni qaydanan yay quraq kesən, qışı quraq kesən və il boyu bol rütubətli. Bunun adı belə gedir. İl boyu bol rütubətli. Başlayaq yay quraq kesən. Yay quraq kesən mülayim soyuq iqliminin ən yaxşı nümunəsi Naxçıvan dağları. Naxçıvanın orta dağlıq ərazisi yay quraq kesən soyuq iqlimə uyğundur. Bundan əlavə yay quraq kesən soyuq iqlim Talış dağlarında da mövcuddur. Qışı quraq kesən soyuq iqlim. Qışı quraq kesən soyuq iqlim uşaqlar bütün Böyük və Kiçik Qafqazın orta dağlığı. Böyük və Kiçik Qafqazın bütün orta dağlığı qışı quraq kesən soyuq iqlimə aiddir. Soyuq iqlimin nədir? Əsas göstəricisi burada temperatur 10 dərəcədən aşağıdır. Yeri gəlmişkən deyim, bu testlərə də düşür. Temperatur 10 dərəcədən aşağı olan rayonlarımız, 10 dərəcədən yuxarı olan rayonlarımız il boyu. 10 dərəcədən aşağı olan rayonlarımız, bunu evdə dəftərdə yazarsınız. Temperatur il boyu 10 dərəcədən aşağı olan rayonlar. Deməli uşaqlar, Quba, Qusar, Lerik, Yardımlı, Gədəbəy, Daşkəsən, Kəlbəcər, Şuşa, deməli hətta Laçın, Şahbuz, bu rayonlarımız, dağlı rayonlarımız, hətta Zaqatalanı qeyd edə bilərik, Şəkini qeyd edə bilərik. İl boyu temperatur 10 dərəcədən aşağı olan rayonlardır. Şimal rayonlarını qeyd edə bilərik. İl boyu temperatur 10 dərəcədən yuxarı olan rayonlarda isə bütün Aran rayonlar. Azərbaycanda orta göstərici təxminən 14 dərəcəyə yaxındır və bu Aran rayonlarının hamısı da bu orta göstəricilərə qədər də çoxdur. Hansı Aran rayonlardır? Məsələn, Siyəzəndən başlayıb, yarım səhra olan bütün rayonlarda temperatur 10 dərəcədən çoxdur. Bəzi rayonların adını çəkin, tək ki, Abşeron yarımadası, Aran rayonlarında yerləşən Göyçə, Ağdaş, Ucar, Kürdəmir, Zərdab, Saatlı, Sabrabaz, Salyan, Nevçalar, Azərbaycan, Bərdə, Yevlaq və s. Bu rayonları gördünüz, bunlarda temperatur Lənkəranın özü 10 dərəcədən yuxarıdır. Qaydaq növziya, deməli, soyuq iqlim deyəndə nəzərdə tutulur, əsasən temperatur göstəricisi 10 dərəcədən aşağı olan və 3 röya yarım tipi var. Yay quraq kesən, qışı quraq kesən və il boyu bərabər rütubətli. Yay quraq kesən dedik harda? Naxçıvanda və Talış dağlarında. Qışı quraq kesən soyuq Böyük və Kiçik Qafqazın orta və yüksək dağlarına yaxın hissələrində. İl boyu bol rütubətli soyuq isə ölkədə yalnız bir yerdədir. Yəni iqlimdir ki, yalnız bir yerdədir. Zaqatala ağacda, bax burada zolaq şəklində uzanır,
il boyu Bolur türbətli soyuq iqlim. Başqa ölkənin heç bir yerində bu iqlimə rast gəlmir. O ki, qaldı sonuncu iqlim tipi, buna deyəcəyik biz dağ tundra iqlim tipi. Bu dağ tundra iqlim tipində hətta 10 dərəcədən yox, 5 dərəcədən aşağıda il boyu temperatur. İl ərzində geniş bir hissə, geniş bir dövrdə uzun bir müddət temperaturlar sıfırdan aşağı olur. Bu ərazidə daimi donuşluq ərazisi olan yerlər var. Bu böyük və kiçik Qafqazın eləcə də Naxçıvanda yüksək dağlıq olan hissələrdir. Belə götürək uşaqlar, 2700 metrdən yuxarı olan hissələr böyük və kiçik Qafqazda, Naxçıvanda və s. Bu hissələrə deyəcəm dağ tundura. Dağ tunduranın əsas göstəricisi il boyu temperaturların aşağı olmasıdır. Məsələn, tutaq ki, Naxçıvanda ən çox testlər düşür, biraz uşaqların çətinlik çəkdiyi suallar nələrdən ibarətdir? Naxçıvanda hansı iqlimlər? Məsələn, Naxçıvan deyir, ara su ambarından, məsələn, tutaq ki, Şudağa qədər gedincə hansı iqlim tipləri bir-birinə əvəz edir? Uşaqların ən çox çətinlik çəkdiyi, səhv elədiyi suallar bunlar olur. Burada diqqətli olmaq lazımdır. Bax, Naxçıvan düzənlik ərazisinə demişdim, qışı sərt keçən yarım səhra. Orta hissəsinə demişdim, yayı quraq keçən soyuq. Yuxarıda dağ tundura. Cəmi 3 iqlim tipindən keçdim. Qışı sərt keçən yarım səhra, yayı quraq keçən soyuq iqlim, dağ tundura iqlim. 3 tutana cəmi. Sonra çətin olur, uşaqlar təkrarlanan olur, uşaqlar çaşır. Məsələn, Lənkəran düzündən tutaq ki, Burovar dağına qədər gedəndə burada təkrarlanma var. Lənkəran hissəsi yayı quraq keçən mülayim hissəsi. Sonra orta hissədə qışı quraq keçən mülayim hissəsi. Yuxarıda yerdə yayı quraq keçən mülayim hissəsi. O talış dağlanma hissəsində təkrarlanır. Bu təkrarlanmada da uşaqlar görsən çaşırır, sərf edə bilir. Sonra bir məsələ də var. Nöqtəli məsələ qoyur Samur dəvəsi hissəsində buradan Babadağa qədər və ya qoyur Yalama hissəsində buradan Babadağa qədər. O Qusar mali düzü tərəfdə olanda uşaqlar, Qusar mali düzünü biz belə demişik, bərabər rütubətli mülayim hissi. Oradan başlamaq lazımdır. Əgər Qusar mali düzündən başlayıramsa, yox Samur dəvəsi ovalından başlayıramsa, burada yarım səhradan başlayacağım. Qışı mülayim keçən yarım səhra. Yəni bir qədər burada diqqətli olsaq, çətin bir şey mənə gəlir ki, yox. Bu Azərbaycan iqlimi haqqında ümumi məlumat. Yerdə qalanlarda uşaqlar testdən baxarıq. Çox, bu qədər, dərsimiz bu qədər.